Dövlət Təhlükəsizliyi Xidməti sosial şəbəkə istifadəçilərinə xəbərdarlıq edib. Xəbərdarlıq nə ilə bağlıdır? İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatda olacaqsınız. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Günün əsas xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada xəbər bələdçiniz isə mənəm Jalə Ədilova. Anonslarımıza diqqət edək, daha sonra təfsilatı ilə. Amerika Birleşmiş Ştatlarının dövlət katibi Antony Blinken Prezident İlham Əliyevə zəng etdi. Dövlət başçısı bölgədə narahatlıq doğuran məsələlər barədə qarşı tərəfi məlumatlandırdı. Silahlı qüvvələrlə bağlı videolar məsuliyyət yaradır. Dövlət Təhlükəsizliyi Xidmətindən sosial şəbəkə istifadəçilərinə xəbərdarlıq. Kartlarda nəhayət canlı çıxarır. Bakı metropolitenində yeni ödəniş üsulu istifadəyə verildi. İndi isə daha ətraflı təqdim edirik. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Prezident İlham Əliyevə zəng edib. Telefon danışığı zamanı Ağdam-Xankəndi və Laçın-Xankəndi yollarının açılması ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Sentyabrın 1-də Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Prezident İlham Əliyevə zəng edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, telefon söhbəti zamanı Ağdam-Xankəndi və Laçın-Xankəndi yollarının açılması ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Dövlət başçısı vurğulayıb ki, Ermənistan və onun Azərbaycanın Qarabağ bölgəsində yaratdığı və dəstəkləməkdə davam etdiyi qondarma separatçı rejim Ağdam-Xankəndi yolunun açılmasına qərəzli şəkildə imkan vermir və bu yoldan istifadənin qarşısının alınması üçün süni maniyyə və əngəllər yaradır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin xətti ilə bu yolla yüklərin daşınması barədə əldə olunan ilkin razılaşmadan imtina edib. Ağdam-Xankəndi yolundan istifadədən bu formada imtina etmək siyasi manipulyasiyadır və həmin ərazidə güya humanitar yaxud qida böhranının yaşandığını iddia etmək məqsəd yönlü yalandır. Bu yolun açılmasından sonra Azərbaycanın gömrük və sərhəd nəzarət rejimi qaydaları tətbiq edilmək ilə Laçın-Xankəndi yolu açıla bilər. Prezident İlham Əliyev qeyd edib ki, Azərbaycanla razılaşdırmadan Ermənistanın Laçın sərhəd keçid məntəqəsinin qarşısına humanitar təyinatlı olduğunu iddia etdikləri yüklərin gətirilməsi Azərbaycanın daxili işlərinə qarışmaqdır. Ölkəmizin ərazi bütövlüyünə və suverenliyinə hörmətsizlikdir. Ermənistanın bu kimi siyasəti sülh müqaviləsi üzrə danışıqlara ciddi zərər verir. Dövlət başçısı Azərbaycan Qızıl Aypara cəmiyyətinin xətti ilə həmin əraziyə ərzaq yüklərinin çatdırıldığını, lakin qanunsuz separatçı rejimin bundan imtina etdiyini də xatırladıb. Prezident İlham Əliyev həmçinin Qarabağın erməni əhalisinin nümayəndələrinin reinteqrasiya məsələləri ilə bağlı müzakirələrin aparılması üçün Bakıya və ölkəmizin digər şəhərlərinə dəvət edilməsinə baxmayaraq onların bundan imtina etdiklərini də bildirib. Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken sülh müqaviləsinin imzalanması və Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması istiqamətində səylərini bundan sonra da davam etdirəcəklərini bildirib. Bakı ilə Xankəndi arasında birbaşa təmasları dəstəklədiklərini vurğulayıb. Sosial şəbəkələrdə ordumuzla bağlı bəzi video görüntülər paylaşılır. Müxtəlif şəxslər tərəfindən yayılan bu görüntülərlə bağlı Dövlət Təhlükəsizlik Xidməti xəbərdarlıq edib. Bildirilib ki, bu kimi hallar nəzarətə götürülüb və analoji hərəkətləri etməyə təşəbbüs göstərən şəxslər barəsində zəruri tədbirlər görüləcək. Sosial şəbəkələrdə Azərbaycan silahlı qüvvələri ilə bağlı video materiallar yaymaq ciddi hüquqi məsuliyyət yaradır. Bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. Qeyd edilib ki, son günlər Telegram kanallarının Ermənistan xüsusi xidmət orqanları ilə əlaqəli olan segmentində Azərbaycan ordusunun hərbi birləşmələri, onların dislokasiyası, yer dəyişmələri, döyüş və səfərbərlik hazırlığı, silahları, hərbi texnikası ilə bağlı video kadrların çəkilib sosial şəbəkələr vasitəsilə yayılmasına təhrik eləyən çağırışlar yer almaqdadır. Dövlət Təhlükəsizliyi Xidməti bu kimi halları nəzarətə götürüb və analoji hərəkətləri etməyə təşəbbüs göstərən şəxslər barəsində zəruri tədbirlər görəcək. Dövlət Təhlükəsizliyi Xidməti bildirir ki, ölkəmizin milli təhlükəsizliyinə və müdafiə qabiliyyətinə ciddi ziyan vuran, Azərbaycan Silahlı Qüvvələrinə aid və dövlət sirri təşkil eləyən məlumatları özündə ehtiva eləyən video çəkilişləri yaymaq qətiyyən yol verilməzdir və vətəndaşlar belə əməllərdən çəkinməlidir. Eyni zamanda vurğulanır ki, qeyd olunan hüquqa zidd hərəkətlərə qəsdən yol verilməsi dövlət sirrini yayma,
Bəzi hallarda isə dövlətə xəyanət, cinayət əməllərinin törədilməsi şübhəsi üzrə araşdırma predmeti kimi çıxış eləyir və müvafiq hüquqi məsuliyyət tədbirlərinə səbəb olur. Kremlin sözcüsü Dmitri Peskovun Rusiyanın Cənubi Qafqazdan və Ermənistandan getməyəcəyi ilə bağlı açıqlaması bəzi suallar da yaratdı. Məsələyə müxtəlif yanaşmalar, qiymətləndirmələr oldu. Peskovun açıqlamasını şərh edən Rusiyalı ekspert Tatiana Palaskova isə bildirib ki, rəsmi Moskva eskalasiyaya müdaxilə etməyəcək. Peskov ofisiyalı lico. Если он делает заявление, что Россия не намеренно не уйдет с Южного Кавказа, из Армении в том числе, значит, он выражает официальную позицию российского государства. Peskovun Rusiyanın Cənubi Qafqazdan və Ermənistandan getməyəcəyini bəyan etməsi Rusiya dövlətinin rəsmi mövqeyidir. Deyə bilərəm ki, Rusiya ərazisində dövlətdən başqa silah təchizatı ilə məşğul olan özəl kommersiya strukturları da var. Bu hər yerdə mövcuddur. Eyni zamanda Rusiya dövlət strukturlarının tabiliyində olmayan erməni lobbisinin idarə etdiyi Rusiya telekanalları da var ki, onlar öz maraqlarından çıxış edirlər. Bu şəxslər Peskovdan fərqli düşünə bilərlər. Digər tərəfdən isə Peskov hesab edirsə ki, Rusiyanın Ukraynada müharibə etməklə yanaşı, Cənubi Qafqazda Azərbaycan-Ermənistan şərti sərhəddində də hər hansı hərbi eskalasiyaya müdaxilə etmək üçün resursları var, bu da onun fikridir. Mən demək istəyirəm ki, Rusiyanın Azərbaycana qarşı hərbi mübarizə aparmayacağı bir mənalıdır. Ermənistana hansı kömək edəcəyi də bəlli deyil. Ermənistanın Azərbaycanla hərbi resurslarını müqayisə etmək də gülünc olar. Azərbaycanın hərbi imkanları qat-qat yüksəkdir. Rusiya rəsmi olaraq Ermənistana dəstək verməyəcək və hərbi eskalasiyaya qarışmayacaq. Bu bir mənalıdır. То, что Россия не будет вмешиваться официально, поддерживать Армению военным путем, это для меня лично очевидно. Ermənistanın baş naziri Nikol Paşinyanın son açıqlamaları rəsmi Moskvanın qəzəbinə səbəb olub. Elə buna görə də Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarova Ermənistan hökumətinin ünvanına sərt ittihamlar irəli sürüb. Paşinyanı məsuliyyətsizlikdə günahlandıran Zaxarova onu təhqir etməkdən də çəkinməyib. Yarandığı gündən onun bunun cibini güdməklə, dilənçilikdən utanmayan Ermənistan adlı terrorçu dövlət bütün siyasi şəraitlərdə özünə yeni ağa axtarmaqla məşğul olub və indi də belədir. Təbii ki, terrorçu Ermənistanın belə vurnuxması həmişə ilk növbədə Rusiyanı narahat edir. SSR-nin süqutu ərəfəsində Qarbaçov başda olmaqla Kreml canişinlərinin tapşırıqlarını yerinə yetirərək Azərbaycana qarşı düşmənçilik edənlər indi Rusiyanın özünü də satmağa başlayıblar. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova son günlər bu mövzunu tez-tez xatırladır. O, razılaşmaların yerinə yetirilməsini Bakı ilə Qarabağın erməni sakinlər arasında danışıqların zəmanətə adlandıraraq deyir. Əgər hansısa razılıq əldə olunubsa, üstəlik yüksək səviyyədə imzalarla təsdiq edilibsə, o zaman başqa şərhlərlə, başqa konstruksiyalar düşünüb tapmaqla, üçüncü, hətta beşinci və onuncu tərəfləri cəlb etməklə məşğul olmaq deyil, onu reallaşdırmaq lazımdır. Razılaşmaların reallaşdırılmasında hərc-mərclik başladığı an zəmanət arxa plana keçir. Zaxarovanın bu dəfəki ittihamları bir daha göstərdi ki, rəsmi Kreml Ermənistanın anti-Rusiya mövqeyini bağışlamaq niyyətində deyil. O, Ermənistanın başnazirinin İtaliyanın La Republic qəzetinə müsahibəsinə şərh verməsə də ad çəkmədən Paşinyanı təhqir etməyi belə unutmur. Bütün bu ifadələri yekunlaşdıraraq demək istəyirəm ki, insan öz əməlinə görə məsuliyyət daşımağı bacarmalı, günahkarı axtarmamalı və bunu hər dəfə dayanmadan etməməlidir. Məsuliyyəti özün daşımalı, günahı başqasının boynuna atmamalısan. Siyasətçi dövlət xadimi ilə ölkəsinin milli mənafeyini düşünməyən yoldan keçən adamın fərqi budur. Öz hərəkətlərinə görə məsuliyyət daşımağı bacarmalısan, əks halda rəqqasələrə bənziyəcəksən. Bu yerdə kiçik bir xatırlatma. Ermənistanın dövlət xadimi Hovanes Kacaznuni hələ ötən əsrin əvvəllərində yazırdı. Biz dövlət adamları deyildik. Bizimkilər ictimai məsuliyyətdən və etiraf etmək qabiliyyətindən uzaq olduqları üçün ancaq həvəslə qan tökməyi bacarırlar. İndi qayıdaq yenidən Maria Zaxarovanın açıqlamalarına. Ermənistan parlamentinin sədri Alen Simonyana cavabında o deyir, bəs mənim Ermənistanın Dağlıq Qarabağı Azərbaycan ərazisi kimi tanıması haqqında sözlərimi o necə başa düşüb? Bu birincisi, o da sualdır. İkincisi isə mənə elə gəlir ki, bu publik ritorika kobudluğa bənziyir.
Ermənistanın siyasi xadimlərinə yaraşmır. Əgər onlar ekspertlər səviyyəsində, siyasi səviyyədə danışmaq istəyirlərsə, bizim Ermənistanla bütün istiqamətlər üzrə yaxşı kanallarımız var. Mən başa düşürəm, orada hər kəsin rolu əvvəlcədən yazılıb. Kim nə deməlidir, necə deməlidir. Lakin mən hesab edirəm ki, bu, Ermənistan cəmiyyətini təmsil edən insanlara başucalığı gətirmir. Hansı ki, bu cür ifadələrdən istifadə edir. Biz isə bunları son zamanlar çox eşidirik. Rusiya Federasiyası rəsmi İrəvandan Beynəlxalq Cinayət Məhkəməsi üzrə Roma əsasnaməsinin Ermənistan parlamenti tərəfindən ratifikasiyası ilə bağlı aydınlıq gətirməsini tələb edib ifadəsi ilə Rusiya-Ermənistan münasibətlərində yeni müzakirələrə səbəb olan Maria Zaxarova bildirir. Biz artıq Ermənistan tərəfindən bu məsələyə aydınlıq gətirməsini xahiş etmişik və İrəvanın cavabının məzmunu əsasında gələcək addımlarımızı müəyyənləşdirəcəyik. Məntiqlə hansı qanunu qəbul etmək, hansı beynəlxalq sənədi ratifikasiya etmək parlamentlərin müstəqil işidir. Zaxarova isə açıqlamasında diplomatik tonda çatdırıb ki, daim forpost rolunu ifa edən Ermənistan Rusiya ilə razılaşmadan belə bir addımlar ata bilməz. Mövcud vəziyyətin təhlili göstərir ki, Ermənistanın yeni ağa axtarışı Rusiyanı çox qəzəbləndirib. Bu hal həm də göstərir ki, Ermənistan-Rusiya münasibətindəki gərginliyin daha da artmasına səbəb olan və hələ ictimailəşməyən daha mühüm məsələlər var. Xatırladaq ki, Rusiya Federal Məclisi Dövlət Dumasının sədri Boris Gryzlov 2004-cü ildə Ermənistan Rusiyanın Cənubi Qafqazda forpostudur kimi məşhur ifadə işlətmişdi. Xocalı soyqırımı zamanı azərbaycanlılara qarşı amansızlığı ilə seçilən erməni yazıcı Zori Balayan isə hələ 50 il əvvəl yazırdı. Əgər 1828-ci ilin Türkmənçay anlaşması olmasaydı, əgər Qribayedov və Abovyan rus hərbiçilər olmasaydı, indiki müasir erməni kənd və şəhər hərləri də olmazdı. Amerika Erməni Komitəsi yeni absurd kampaniyalarından əl çəkmir. Bu dəfə Şuşa şəhərinə və işğaldan azad olunan Azərbaycan torpaqlarına səfər edərək gördükləri həqiqətləri dünya ictimaiyyətinə çatdıran Kolumbiyalı jurnalistə rüşvət təklif ediblər. Amerika Erməni Milli Komitəsi xarici jurnalistləri ələ almağa çalışır. Belə ki, komitə onlara pul müqabilində Ermənistan barədə reportajlar hazırlamağı təklif edib. Bu barədə Kolumbiyalı jurnalist Roberto Trabajo Hernandez özünün X sosial şəbəkə hesabında yazıb. Belə ki, komitə nümayəndələri ona Ermənistana səfəri və orada qalması, eləcə də telereportaj və məqalələr üçün lazım olan bütün xərcləri ödəyəcəklərini təklif ediblər. Mənim Azərbaycan xalqı və hökumətinə sədaqətimi və onlarla olan dostluğumu bir neçə min dollara almaq və ya satmaq mümkün deyil, deyə jurnalist bildirib. Qeyd edək ki, 2021-ci ilin iyul ayında Hernandez Şuşa şəhərinə və erməni işğalından azad olunmuş Azərbaycan torpaqlarına səfər edərək gördüklərini sadə kolumbiyalılara çatdırıb. Bu da erməni diasporunun xoşuna gəlməyib və onların nümayəndələri jurnalisti satın almağı sınamaq istəyiblər. Xatırladaq ki, Amerika Erməni Milli Komitəsinin nümayəndələri tez-tez sosial şəbəkələr vasitəsilə rəsmi Bakıya qarşı hədə-qorxu kampaniyaları həyata keçirir. Türkiyə tarixində daha bir yeniliyə imza atıb. Belə ki, qardaş ölkənin Müdafiə Sənayesi Komitəsinin 9 ölkə üzrə müşavir postu yaradılıb. Bu ölkələr arasında ilk təyinatı isə gözlənildiyi kimi Azərbaycana edilib. Türkiyə tarixində ilk dəfə olaraq Müdafiə Sənayesi Komitəsinin 9 ölkə üzrə Müdafiə Sənayesi müşaviri postu yaradılıb. Həmin ölkələr arasında ilk təyinat Azərbaycana edilib. Bu vəzifə İlker Türközə tapşırılıb. Qeyd eləyək ki, sentyabrın 5-də Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçının Müdafiə Sənayesi Naziri Mədəd Quliyevlə görüşü zamanı onu İlker Türköz müşahidə edib. Görüş zamanı Müdafiə Sənayesi sahəsində əməkdaşlıq müzakirə edilib və məsləhətləşmələr aparılıb. Müşavir həmçinin Asilsan Bakı şirkətinin baş direktoru Özgür Kürümlə də görüşüb. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken gözlənilmədən Kiyevə səfər edib. Bir il sonra yenidən bu ölkəyə gələn dövlət katibi ölkə prezidenti və xarici işlər naziri ilə də görüşüb.
Amerika Birleşmiş Ştatlarından dövlət katibi Anthony Blinken sentyabrın 6-sında Kiyevə rəsmi səfər edib. Bu barədə Ukrayna kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, dövlət katibi səfəri çərçivəsində Ukrayna prezidenti Volodimir Zelenski və ölkənin xarici işlər naziri Dmitri Kuleba ilə görüşüb. Görüşlərdə Ukrayna silahlı qüvvələrinin əks hücum əməliyyatının gedişatı, ölkənin enerji təhlükəsizliyinin yaxşılaşdırılması üzrə tədbirlərin qiymətləndirilməsi kimi məsələlər müzakirə edilib. Eyni zamanda o, Amerika Birləşmiş Ştatlarının Ukraynaya 1 milyard dollar aşan yeni yardım paketi ayırması ilə bağlı da açıqlama verib. Dövlət katibinin səfəri 2 gün davam edəcək. Xatırladaq ki, Anthony Blinken sonuncu dəfə Ukraynaya 2022-ci ilin sentyabrında səfər etmişdi. Buraxılışımız davam edir. Məktəblərdə mobil telefondan istifadənin qadağan olunması mümkündür. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev yeni tədris ili ilə bağlı media üçün keçirilən brifingdə deyib. O bildirib ki, məktəbə telefon gətirilməsini qadağan edən hüquqi norma olmasa da, bu məsələ məktəbin daxili qaydaları çərçivəsində tənzimlənə bilər. Telefon şagirdinin özünün əmlakıdır. Yəni onu əlindən alıb hara qoymaq xardır. Yəni çox xeyli sayda burada texniki məsələlər var ki, biz bunların hamısının həlli istiqamətində işləyirik. Yəni sualınızın ikinci hissəsi ki, bu mümkündürmü? Bəli, biz bunu çox ciddi bir şəkildə hal-hazırda nəzərdən keçiririk. Dediyim kimi, bəzi məktəblərdə hətta bunun pilotajı da gedir. Onun nəticələrini öyrənib bunu qayda olaraq rəsmiləşdirmək istiqamətinin niyyətindəyik. Dərs zamanı telefonu istifadə etmək olmaz. Amma məktəbdə telefondan kimsə istifadə edə bilər, müəyyən qayda ilə də deyək, öz ailəsinə zəng vurur, hansısa bir məsələ ilə bağlı. Amma gələcəkdə ümumiyyətlə telefondan istifadənin qadağan edilməsi mümkündür, amma hal-hazırda bu qadağan deyil. Eyni şeydə müəllimlərə aiddir. Yəni, yenidən də müəllim üzərində telefon mənə görə gəzdirə bilər, mən də üzərimdə telefon gəzdirirəm, amma dərs deyə-deyə sizinlə danışa-danışa telefondan oynamağım düz deyil. Yəni, bu isə artıq belə davranış məsələsidir mənə görə. Bunu qayda ilə tənzimləməliyik, yoxsa bunu müəllim öz etik davranışının çərçivəsində tənzimləyəcək. Bu mənə görə ayrı sualdır. Yəni mən məsələn inandığım bundan ibarətdir ki, bir qaydanı qəbul etmək asanlıqla nazirlik olaraq mən sizə çıxıb deyə bilərəm ki, bütün məktəblərdə telefon gətirmək qadağandır. Amma orada yaxşı gətirdin müəllim, nəyə edəcək? Yəni onun bir tənzimlənməsi olmalıdır ki, biz özümüz sonra bu icra edilə, icra olunan olsun. Yəni mənim baxışım budur ki, müəllim də şagird də dərs zamanı öz davranışına tək telefonla bağlı yox, digər davranışına, geyiminə və s. etik normalar çərçivəsində nəzarət etməlidir və bu olduqca vacib pedaqoji prosesin çox olduqca vacib bir hissəsidir. Bakı metropoliteni ödənişlə bağlı yenilik edib. Belə ki, bundan sonra Bakı kartla yanaşı QR bilet vasitəsilə də ödəniş əldə edə biləcəksiniz. Yeni üsul artıq iki stansiyada sakinlərin istifadəsinə verilib. Kartlardan nəhayət canmışları, rahat keçə bilərik. Yəni kart elə vaxt olur ki, evdə qalır, sonra yəni düşürürük, itiririk. Yəni telefonda rahat keçə bilərik. Mobil telefonla səhər-səhər işə gedən vaxtı tez bazar götürürük, yüklüyürük və keçidimizi keçib gedirik. 21-ci əsrdə yaşayırıq, hər şey telefonla idarə edir, ödəmələrdir, hər şey. İlk dəfə Bakı metrosunun 8 noyabr və Xocəsən stansiyalarında yeni ödəniş üsulu QR bilet sisteminin tətbiqinə başlanılıb. Sərnişinlər QR bilet sistemi ilə yanaşı Bakı kartdan da istifadə edə biləcəklər. Kimə necə rahatdır, elə də istifadə eləyəcək. Mənə nə telefon rahat olacaq. Siz Bakı kart mobil tətbiqini, yəni application-ı telefonunuza yükləyirsiniz. Orada mobil nömrədən istifadə edərək hesab yaradırsınız. Pul kisəsi hissəsi var. Həmin pul kisəsi hissəsinə minimum 1 manat olmaqla istədiyiniz vəsaiti köçürə bilərsiniz. Daha sonra QR bilet, QR kod yaratmaq hissəsi var. Düyməni sadəcə orada sıxmaqla siz rahatlıqla QR bileti yaradırsınız. Bu zaman 1 manat bloklanır. Siz ödəniş edib keçdikdən sonra 40 qəpik hesabdan çıxılır, 60 qəpik isə geri qaytarılır. Nə üçün 1 manat bloklanır? Çünki siz gediş haqqını ödəmədikdə, yəni 5 dəqiqə ərzində bu sistemdən istifadə etməlisiniz. İstifadə etmədikdə təbii ki, sizin vəsaitiniz itmiş olur. 72 saat ərzində
Bu vəsait sizin hesabınıza tam olaraq qaytarılır. Sizin orada mobil tətbiqdə öz tarixçəniz var. Gedişatlarını ay ərzində ödəməklə ictimai nəqliyyata nə qədər vəsait xərclərinizi təxmini bilib, öz pul kisənizdə o qədər məbləğ də saxlaya bilərsiniz. Sərnişinlərimiz indi necə 40 qəpik ödəyirlərsə, həmin pul məbləği ödəyəcəklər. Bəs yeni ödəniş üsulu özünü doğrulacaqmı? Özünü doğrultmaması ehtimalı yoxdur, çünki artıq ictimai nəqliyyatda bu sistem tətbiq olunur və son 2 ayda intensiv müşahidələrimizi aparmaqla eyni zamanda texniki sınaqlarımızı xüsusi qaydada aparmışıq. Müxtəlif təkmilləşdirilmələrin aparılması da mümkündür. Bakı Metropoliteninden o da bildirildi ki, ödənişin yeni üsulu növbəti mərhələdə Bənövşəyi xəttin avtovağzal və Memar Əcəmi stansiyalarında tətbiq ediləcək. Yaşıl və qırmızı xətlərin stansiyalarında da QR bilet sisteminin tətbiqi üzrə texniki işlərə başlanılıb. Sentyabrın 15-i Azərbaycanda Bilik Günü kimi qeyd ediləcək. Bütün məktəblərdə məhz bu tarixdən yeni tədris dövrü də start götürür. Elə buna görə də istər yerüstü nəqliyyatda, istərsə də metroda sıxlıq müşahidə edilir. Bəs gözlənilən sıxlıqlara Bakı metrosu bu il necə hazırlaşıb? Qurumun sözcüsü Bəxtiyar Məmmədov sualımızı cavablandırıb, izləyək. Sentyabr ayının 15-nə hələ bir müddət qalsa da artıq Bakı metropolitini bu istiqamətdə işlərini görüb və tam olaraq demək olar ki, yekunlaşdırıb. Sadəcə olaraq ali tədris müəssisələrində bütün tədris növbələri, dərslərin başlaması, tələbələrin sayı və digər kontingent hələ indi müəyyən olunduğundan bu əlavələrimizi etməklə ən optimal hərəkət qrafiki tətbiq olunacaq. Avqust ayının axırından artıq sərnişinlərimizin sayında qismən artımlar müşahidə olunur. Bu səbəbdən hələlik biz ehtiyat qatarlarının xəttə verilməsinin xüsusi qaydalarını tətbiq edirik. Yəni gün ərzində çox mürəkkəb məsələ olsa da sərnişin axınını öyrənirik. Amma sentyabr ayının 15-dən sonra konkret olaraq ən minimal intervallar tətbiq olunacaq. Təbii ki, bunun üçün qatarların sayı artırılacaq. Ötən ildən fərqli olaraq bu il daha çox postpandemiya dövründə sərnişin axınını gözləyirik və işlərimizi buna uyğun qurmuşuq. Bakı metropolitenin texniki imkanları bəlli həddə olduğundan müəyyən sıxlıqlar da gözlənilir. Bu zaman əlavə tənzimləmə mexanizmləri artıq stansiyanın platformasında girişlərində tətbiq olunacaq. Türkiyədə illik inflyasiya yenidən artaraq 59%-ə çatıb. Bu ölkədən Azərbaycana gətirilən məhsulların kifayət qədər çox olduğunu nəzərə alsaq, inflyasiyanın bizə də necə təsir edəcəyi maraq doğurur. Ümumiyyətlə, bununla bağlı ekspertlər nə düşünür? Əməkdaşlarımızın araşdırması var, izləyək. Türkiyədə ilin birinci yarısında azalan inflyasiya yenidən artmaqdadır. Belə ki, yanvarda illik inflyasiya 58%-ə yaxın olsa da, iyunda bu göstərici 38% səviyyəsinə enmişdi. İyul ayında isə yenidən 48%-ə yaxınlaşan inflyasiya avqusta 59%-ə çatıb. Qeyd edək ki, 2023-cü ilin yanvar-iyul aylarında Azərbaycana gətirilən məhsulların 14%-i Türkiyənin payına düşür. Bu baxımdan yüksək inflyasiyanın Azərbaycanda qiymətlərə necə təsir edəcəyi böyük maraq doğurur. Milli valyutanın dəyər itirməsi və inflyasiya arasında sıx əlaqələr olduğundan Türkiyədə liranın ucuzlaşması, Türkiyədə inflyasiyaya, Azərbaycanda manatın ucuzlaşması, Azərbaycanda olan inflyasiyaya birbaşa təsir göstərir. Sadəcə olaraq Azərbaycanda manatın məzənnə stabilliyinin inzibati qaydada qorunması bilavasitə makroiqtisadi sabitliyin qorunmasına xidmət edir. Buna görə də Türkiyədə olan inflyasiya səviyyəsinin Azərbaycanda olan inflyasiyaya birbaşa təsirləri çox aşağı səviyyədədir. İqtisadçı Fuad İbrahimov deyir ki, Türkiyə Mərkəzi Bankının uçot dərəcəsini artırması qardaş ölkədə inflyasiyanın azalmasına səbəb olacaq. İlin sonuna qardaş Türkiyədə inflyasiyanın səviyyəsi, səngiməsi proqnozlaşdırmaq olar və 2004-də artıq tam şəkildə idarə olunacaq bir dəhlizə daxil olma imkanları genişdir. O ki, qaldı Azərbaycana inflyasiyanın dünyada əsasən səngiməsi, bu bizə də öz müsbət təsirini göstərəcək. Çünki bilirsiniz ki, bir yeni terminimiz də var, idxal olunmuş inflyasiya. Bu deməkdir ki, bilmirəm, dünya bazarlarında istər ərzaq məhsullarında nəsə ucuzlaşma baş versə və digər inflyasiya səngisə, əlbəttə ki, bu bizim də bazarda öz əksini tapacaqdır.
Qeyd edək ki, Azərbaycanda 2023-cü ilin yanvar-iyul aylarında orta illik inflyasiya 12,2% olsa da, ilin sonunda bu göstəricinin 10,4%-ə inəcəyi proqnozlaşdırılır. Elə Türkiyədən gətirilən məhsullardan söz düşmüşkən, bu ölkədən gətirilən dərmanlar da Azərbaycanla müqayisədə kifayət qədər ucuz satılır. Məsələn, şəkər xəstələri üçün nəzərdə tutulan preparatlar ölkəmizdə 75 manatdırsa, Türkiyədə bu dərman 15 manata satılır. Bəs nədir bu qiymət artımın səbəbi? İzləyək. Mənim atam, anam, qardaşım şəkər xəstəsidir. Mən o dərmanları apteklərdən 75 manata alıram. Bu yaxında İstanbula getmişdim, Türkiyəyə. Mən oradan aldım, bizim pullan hardasa belə deyim də 14-15 manatdır. Amma burada isə satılır 75 manata. Yəni bir belə fərq, yəni bir belə insafsızlıq. Şəkər xəstələri üçün nəzərdə tutulan bu dərman bəs apteklərimizdə neçəyə təklif olunur dəqiq öyrənmək üçün üst tutuq elə apteklərə. Məhz bu dərmanın bazarda qiyməti 75 manat 66 qəpikdir. Bəs belə ciddi qiymət fərqinin səbəbi nədir? Öyrənməyə çalışacaq. Hamımız başa düşürük ki, qiymət fərqi belə böyüdürsə, burada inhisarçılıq var. Qiyməti bazar müəyyən edirsə də o prinsip ki, istənilən sahibkar gedib onu Türkiyədən, başqa ölkədən alıb, gətirib daha ucuz qiymətə verə bilərdi. Vətəndaşlara tövsiyəm odur ki, İqtisadiyyat Nazirliyi yanında anti-insar və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinə şikayət etsinlər ki, niyə qiymət belə bahadır, niyə bu məsələdə belə inhisarçılıq var? Onu da bildirək ki, Türkiyənin dərman şirkətlərinin saytlarında da bu qiymət təqribən 200-300 TL, yəni 15-20 manat aralığında qeyd edilib. Millət vəkili Vüqar Bayramovun sözlərinə görə isə məhz belə hallarla bağlı qanuna edilən dəyişikliklər bir müddət sonra öz müsbət təsirini göstərəcək. Qanunvericilik edən dəyişikliklərdə də məqsəd az tapılan və ya qiyməti qonşu ölkələrlə və xüsusən də Türkiyə ilə müqayisədə daha bahalı olan dərmanların qiymətlərinin optimallaşdırmaq və daha uyğun qiymətə təklif edilməsindən ayrı olmaqdan ibarət. Tarif şurasında da dərmanların qiymətinin müəyyənləşdirilməsi mexanizmdə də dəyişikliklər olacaq. Ona görə də gözlənir ki, bu dəyişikliklərin icrasından keçən müəyyən müddətdən sonra biz dərman bazarında təsirləri müşahidə edə biləcəyik. Qeyd edək ki, sözü gedən preparat Tarif Şurasının qeydiyyata alınan dərman vasitələri siyahısında da yer alıb. Qiyməti isə elə 75 manat 66 qəpik göstərilib. Lənkəranda ötən əsrin əvvəllərində inşa olunan binada təhlükəli vəziyyət yaranıb. Çox mənzilli binanın dam örtüyü dəyişilsə də, yağış yağan zaman yenə də evlərə su damır. Divarlarda çatlar əmələ gəlib, döşəmə tamamilə dağılıb. Döşəmənin qəzalı olmasına görə sakinlərdən biri binanın zirzəmi hissəsinə düşüb və çoxsaylı xəsarət alıb. Ayaq boyu ev gedir, ayaq boyu ev gedir. Daha belə, qorxumuzda məcbuyam edəmirin, nə bu yanda daha. Çıxdım çölə, ventilatoru götürür, ayağım düşdü patola, yıxıldım böyrü mənzərəyə, əməliyyətli böyrə idi bura. İndi mən dura bilirəm, məsələn, gələm mənim əlimi qaldırasam durum. Onu indi biləri vəziyyətdə yaşayırıq. Kimə müraciət edir, heç kimizə eşitmir. 60 yaşım var, gözümü burada açmışam, gözümü açdığımdan da eşitdiyim bu buna plandadır. Yəni, heç sökülmür, bərbat halda yaşayırıq. Kanalizasiya sistemimiz yoxdur. Evlərimiz, divarlarımız uçuqdur. Vəziyyət çox pisdir. Pollar sökülüb, tökülür. Divarlar çatlaq-çatlaq. Ev işimiz yaman gündə. Burada yaşaya bilmirik. Xəstə adam var. Hamımızın böyrümüz, başımız, ciyərimiz paymalı olur. Müraciət eləmişik balədiyəyə. Fevqəlavə vəziyyət zəng eləmişik. Ağac yıxılıb. Burada həftələrinə qalıb. Gəlib təmizdən deyiblər. Arada müraciət edirik, deyir ki, bu avarin idi, bu söküləcək. Başlı bir 50 ildir mən yaşayırım burada, elə deyilə söküləcək, elə heç bir şey de yox. Sözü gedən bina ötən əsrin əvvəllərində tikilmişdir, 26 mənzildən ibarətdir. Bir zaman əvvəl Azər Dövlət Layihə İnstitutunun əməkdaşları ilə birgə keçirilmiş baxışlı zamanı binanın əsaslı təmiri əlverişli sayılmışdır. Qısa bir vaxt ərzində ayrılacaq dövlət vəsaiti hesabına sakinlər üçün yeni bina tikilib təhvil veriləcəkdir.
Belə hörmətli tamaşaçılarımız, günün əsas xəbər buraxılışını təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı ixtiyarınızdadır. Növbəti xəbər buraxılışımız isə günün yekun xəbər buraxılışı olacaq. Saat 23-də efirdə olacağıq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.